Quran haqqında bir dənə qısa. Hə. Quranlı ədəbcə okumaq daha fəzilətli yoxsa Azərbaycan mərdanc tərcüməsi? Çünki Allah kafir qəbərdən qəbul etmir. Qardaşım, bu yaxşı sualdır. Amma burada cavab birdir. O soruşurlar, Qur'anı ərəb dilində oxumaq daha yaxşıdır, yoxsa Azərbaycan dilində? Biz deyirik ki, sual batildir, Azərbaycan dilində Qur'an yoxdur. Yanlışdır, xətadır, batildir bu söz. Qur'an Allah'ın nazil etdiyi kitabdır, ərəb dilindədir. Ərəb dilində olan Qur'andır. Və Qur'anın əhkamları var deyəndə, o ərəb dilində olan kitab, mushaf var, oxuyuruq. Qur'an odur. Tərcümə, mənacan tərcümə, o tərcümədir. Heç bir hökmü yoxdur, heç bir hökmü. Dəstəmazsız toxunmaqdır, hərfə savab, on savab filan. Qur'anın əhkamları var, heç bir bura aid deyil, vallahi. O Qur'an deyil. Oxuyanda da savab yoxdur orada. Tərcüməni oxuyanda savab yoxdur. Hə? Kardeşim, kardeşim, niye deyim de? Çünkü Kur'an değil ona göre. Ona göre. Tercümeye Kur'an değil mi? Tercümeye Kur'an. Sen mesela destemazsız tokunmak olmaz Kur'an'a. Haramdır. Destemazsız sen Kur'an'ı açıp okuyabilmersen götürüp tokunmak olmaz. O tercüme ki var, o, sen değil. Götürmüyorlar, olar. Çünkü o Kur'an değil ona göre. Başa düştün? Ha? Kur'an değil yani. Götür oxu. Mesela her harfe 10 savabdır. Tercümeni oxuyanda her harfe 10 savabı var. Yoxdur kardeşim. Kur'an oxuyanda elif, lam, mim, bismillahirrahmanirrahim. Her harfe 10 savabdır. Kul huvallahu ehad. Kul huvallahu ehad. Her harfe 10 savabdır. Sen açıp oxuyursan de o Allah tekdir. Her harfe 10 savabı yoxdur orada. Orada savab yoxdur ümumiyyətlə. Hə. Xoşuma gəlmədi? Yox. Telefondan oxuyursan dəstəmazsız və o kitabın orada özü gedir yoxsa hərflər qəsd olunur? Mushaf kitabı. Kitaba diqqət dəstəmazsız. Hə, mushaf. Mushaf Qurani-Kərim. Mushaf, bəli. Ona toxunaraq oxumaq olmaz. Birdən qarşına qoydun, açdın, toxunmursan dəstəmazın yoxdur. Oxumaq olar olmaz? Olar. Problem yoxdur. Oxumaq olar. Ələ götürüb oxumaq olmaz. Ancaq dəstəmazlı halda toxunmalısan. Yəni az bir qism alimlər deyiblər ki, onlar o görüş zəifdir, mərcuhdur. Cümhur alimlər əksəriyyət deyiblər ki, olmaz. İbn Teymiyyə rahimehullah böyük muhakkiklər bu görüşün üzərindədir ki, olmaz. Sahabələr bu görüşün üzərindədir. Sahabələr, təbiinlər bu görüşün üzərində idi. Olmaz, olmaz kardeşim. Orada şərt oxumaqdan gedmir, toxunmaqdan gedir. Məsələn,